Köylü sahibimiz, Azerbaycan Ressamlar İttifakının Rəisət Heyətinin üzvü, Azerbaycanın xalq rəssamı, professorumuz, əziz müəllimimiz Arif Hüseynovdur. Bugün Arif müəllimin qalereyasındayıq, şəxsi emalatxanasında. Arif müəllim, sizin hər müsahibəniz, hər danışığınız, hər kəlməniz biz rəssamlar üçün bir məktəbdir. Bugünlərdə sizin fikrinizi bilmək istəyərdik. Artdivi Qaleri, Artdivi Azərbaycan Qaleri. Əvvəla bu çox yaxşı bir hərəkətdir, addımdır. Yəni, hər bir qaleriyə açılışı Azərbaycan rəssamlarının əsərlərinin, sənətinin təbliğidir. Yəni, bu yol çox mükəmməl yoldur, ancaq ağır yoldur. Azərbaycan cəmiyyətinə, Azərbaycan rəssamlarının əsərlərini təbliğ eləmək ən böyük bugün günün vacib məsələsidir. Ona görə sizin açdığınız Art Galeriya Azərbaycan, mən elə bilirəm ki, günün məsələlərinə cavab verir. Yəni, insanlar sizə müraciət edəcək, siz əsərləri yayacaqsınız həm ölkə daxilində, həm xaricində, Azərbaycan rəssamlarının nailiyyətlərini, gördüyü işləri görəcəklər, həm Azərbaycanı təbliğ edəcək. Siz onun içərisində təbii Azərbaycan rəssamlar. Ona görə mən sizə bu yolda çətin, şərəfli, məsuliyyətli yolda sizə uğurlar arzu edirəm və bu uğurlar içərisində mənə düşən nə olursa mən də sizə kömək eləməyə hazıram. Onu da deyərdim ki, müəyyən müddətdə gənc rəssamlara da yer verəsiniz. Çünki Azərbaycanın gələcəyi onların əlindədir. İndi biz öz işimizi görmüşük də rəssam. Ancaq mən hesab edirəm ki, gənc istedadları üzə çıxarmaq lazımdır, onlara kömək eləmək lazımdır. Emalatxanları çoxu yoxdur. Çoxları indi biz müəyyən vaxt işləmişik də. Ancaq onlara emalatxanları imkan olsa kömək eləyəsiniz. Yəni bu arada siz də, mən sizi tanıyıram, rəssam ittifaqında çox enerjisi xanımlarsınız. Rəssamsız. Ona görə bu yolda indidən sizə deyirəm ki, çətin yoldur. Hasan deyil. Ancaq çətindir, siz ondan bir mənəvi zövq alacaqsınız. Ondan başqa Azərbaycan rəssamlarının təbliğ, onlar da sizə minnətdar olacaqlar. Onu dünyada tanıyacaqlar, Azərbaycanı tanıyanlar. Bu kiçik məsələdir. Ona görə mən bu yolda sizə uğurlar arzu edirəm. Bizdən də yəni qeyd etdiyim kimi nə lazım, mən sizə dəstək olurum. Dərin təşəkkürümüzü bildiririk. Nə yaxşı ki, varsınız Arif müəllim. Çox sağ olun. Çox sağ olun.